Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin üzvləri aprelin 27-sində Heydər Əliyev fondunda oldular. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 90 illiyi ilə bağlı ziyarətə gələn gənclərə fondun fəaliyyəti haqqında ətraflı məlumat verilib. Bildirilib ki, fond ümumilli liderin zəngin irisini öyrənir və təbliğ edir. Müxtəlif sosial-iqtisadi, mədəni layihələr həyata keçirməklə Azərbaycanın tərəqqisinə, mədəniyyətinin və tarixinin təbliğinə kömək edir. Gənclər Heydər Əliyevin şəxsi arxivindən götürülmüş və onun fəaliyyətinin ayrı-ayrı dövrlərini əhatə edən Ulu Öndərin hayatının en müxtəlif məqamlarını əks etdirən, tariximizin bütün bir dövrü barədə geniş təsəvvür yaradan eksponatlara diqqətlə nəzər yetirirlər. Onlar görkəmli siyasi xadimin uşaqlıq və gənclik illərinə, Moskvada keçmiş SSR-nin rəhbərlərinin biri kimi geniş miqyaslı fəaliyyətinə aid materiallara, Bakı-Tiflis-Ceyhan əsas neft ixrac boru kəmərinin keçdiyi ərazilərin maketinə maraqla tamaşa etdilər. Azərbaycanın dövlət müstəqilliyinin bərqərar olmasında, ölkəmizin dünya birliyinə qovuşmasında qüdrətli liderin qurub yaratdığı, rəhbərlik etdiyi Yeni Azərbaycan Partiyasının böyük rolunu onun qurultaylarında iştirakını əks etdirən fotosənədlər gənclərdə xüsusi qürur hissi doğurmuşdur. Sonra gənclər Heydər Əliyevin şərəfli ömür yolundan bəhs edən Böyük Ömrün Anları sənədi filminə baxdılar.